Bizim bir süjetimiz qalıb Çingiz Sadıxovun. Bəli. 30 dekabr 2017-ci ildə Amerikada vəfat edib və xalq arasında Şah Azərbaycana gətirilib. İkinci fəxri xiyabanda torpağa tapşırıb və vida mərasimindən görüntülər var. Və yaxınlarına da vəsiyyət eləmişdi ki, məni Azərbaycanda torpağa tapşırın və bu da baş verdi. Necə sizə deyim, elə isti insan idi, elə gözəl insan idi. Operator Çingizin yumorundan olmaz idi. Çingiz bir kampaniyada olanda, o kampaniyada hamı eləcə gülmürdü, gözlərindən yaş gəlirdi, elə gülürdülər. Bugün yox, sıra gün biləndə ki, Çingizi gətirəcəklər bura, bütün gözümün qabağında bu illər keçdi. O, bu sənətin kralı idi. Çox xeyrxah, son dərəcə təvəzzükar insan. Bizim professorumuz idi, Bakı Musiqi Akademiyanın professoru çalışır. Biz böyük insanı itirdik, mən də dostumu itirdim. Doğrudan bizim üçün böyük bir itkidir. Mən çox uzaq qohumum sayılır Çingiz müəllim. Uşaqlıqdan pərəstiş eləmişdim ona və bəlkə də mən musiqi məktəbinə gedməyəm, belə deyək ki, onun rolu olub. Baba mənim üçün çox, çox qəşəng adam idi və yaxşı piyano çalırdı. Allah rəhmət eləsin, böyük insanlar onun haqqında xoş sözlər dedi. Belə insanlar ölmür, belə insanlar yaşayır, həmişə də hörmətlə, sevgi ilə anılır.